Azərbaycan Türkiyəyə yardımla bağlı 500 nəfərlik şəxsi heyət və helikopterlər göndərir. İyulun 30-unda Azərbaycan Respublikasının Başnaziri Əli Əsadov ilə Türkiyə Respublikasının Vitse-Prezidenti Fuad Oktay arasında telefon danışığı olub. Telefon danışığı əsnasında Türkiyədə davam edən meşə yanğınları ilə əlaqədar bildirib ki, Azərbaycan hər zaman olduğu kimi bu çətin məqamda da qardaş ölkənin yanındadır. Meşə yanğınları ilə mübarizədə Azərbaycanın Türkiyəyə hər cür yardım göstərməyə və bunun üçün bütün lazımı qüvvələri səfərbər etməyə hazır olduğu vurğulanıb. Qeyd edilib ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq tapşırıq və göstərişlərinə əsasən Fövqəladə Hallar Nazirliyinin 5 nəfərdən ibarət şəxsi heyəti, helikopterlər həmçinin digər lazımi avadanlıq və ləvazimatlar ən qısa zamanda qardaş Türkiyəyə göndəriləcək.